Salam. Azərbaycan və Ermənistan respublikaları diplomatik zəmində iki tərəfli dövlət münasibətlərini tam yeni şəraitdə və formatda, tam yeni şərtlər çərçivəsində qurmaq ərəfəsindədirlər. 44 günlük savaşdan sonra bölgədə baş vermiş yeni dəyişikliklər əlbəttə ki, ilk növbədə Azərbaycanın hüquqlarının və hüdudlarının tam bərpası zəminində mənim üçün dəyərlidir. Bu gün Azərbaycan ilə Ermənistanın Dayanıklı sülh şəraitində mövcud olması dünyanın da marağındadır və nəhayət Azərbaycanın bu zəminində çox şükür ki, real seçim etmək imkanı şansı da var. Kim bizim milli maraqlarımızın qorunması zəminində Azərbaycana konstruktiv təklif verirsə, biz əlbəttə ki, onun təklif etdiyi barış modeli ilə razılaşacağıq. Əks istəgə əlbəttə biz də əks seçimlə cavablanacaqdır. Azərbaycan-Ermənistan sərhədində Azərbaycan Respublikası Baş nazirinin müavini Şahir Mustafaevlə Ermənistan Baş nazirinin müavini Miqər Qırqaryan xüsusi dövlət komissiyalarının sərhədlərin delimitasiyası formatında ilk görüşlərini keçiriblər. Azərbaycan Xarici İşlər Nazirliyindən verilən xəbərə görə tərəflər təşkil edilmiş komissiyaların tam heyətləri tərkibində delimitasiya və digər məsələlər ilə bağlı danışıqlarə hazır olduqlarını bir daha Testiga də bunlar həmcinin görüş zamanı, keçiriləcək digər görüşlərin proseduru və digər təşkilati məsələlər də öz həllini tapmışdır. Tərəflər həmcinin dövlət sərhədlərindən kənar olan məkanlarda da komissiyaların görüşlərini keçirməyi qərar alıb. Belə ki, tərəflər ikinci görüşün Moskvada, üçüncü görüşün isə Brüsseldə keçiriləcəyi haqqında razılıq əldə ediblər. Ermənistan-Azərbaycan münasibətlərinin tənzimlənməsi bütün dünyada maraq doğurmaqdadır. Yeri gəlmişkən rəsmi Vaşinqton da Azərbaycan ilə Ermənistan arasında keçirilmiş sərhədlərin delimitasiyası və demarkasiyası haləsindəki müzakirələrə dövlət adına dəstək ola biləcəyini dilinə gətirib. Amerikanın dövlət katibi Entan Blinken bu barədə Nikol Paşinyanla görüşü zamanında geniş açıqlama verib. Dövlət Departamentinin rəsmi nümayəndəsi Med Preis bu açıqlama haqqında media ilə təmass zəmanı deyib. Stat Onlar son həftələrdə Cənubi Qafqazdan gələn müsbət dinamikanı məmnunluqla müzakirə etdilər. Statinsono Dövlət Departamentinin eyni zamanda riaydığı bəyanatında da qeyd edib ki, Dövlət Katibi Blinken tərəflərə sərhədlərin delimitasiyası və demarkasiyası məsələlərində yardım etməyə hazır olduğunu vurğuluyor. Eyni zamanda Amerika Birləşmiş Ştatları ATƏT çərçivəsində də Azərbaycan ilə Ermənistan arasında dayanıqlı sülh naminə danışıqlar aparmasında yardımçı ola bilər tezisini də gündəmə gətirib. Blinken həmçinin Ermənistanın Türk Respublikası ilə də münasibətlərinin normallaşmasını məqbul saydığını dilinə gətirib. Avropa İttifaqının başçısı Şarl Michel də Ermənistan ilə Azərbaycan arasında təşkil olunmuş iki tərəfli görüşü yüksək qiymətləndirib. O öz akauntunda yazıb: "Stat sərhəd Komissiyaların bu gün Ermənistan-Azərbaycan sərhədində baş tutmuş birinci görüşünü ürəkdən salamlayıram. Bu görüş dövlət sərhədlərinin delimitasiyası baxımından və stabil mühitin yaradılması baxımından çox mühümdür. Bu addım İlham Əliyevlə Nikol Paşinyanın üçtərəfli görüşündən sonra atılmış uğurlu addım kimi səciyə gələnir. Statın sonu. Azərbaycanın Əlbəttə ki, bu görüşlərdə məlum hədəfləri vardır. Ərazi bütövlüyünün bərpası, kəndlərinin və digər ərazilərin geri qaytarılması, sərhədlərimizin tanınması və əlbəttə ki, tarixə ədalət. Ümid edirəm, savaşda olduğu kimi diplomatik cəbhədə də qələbə bizim olacaq.